Ne var orada? Göçtüm bozbaş ver burada. Korkun. Bir tane çift dedi. Babadum dum rabadabadum. Azık mı ağadan şey? Ağadan yok ne ağzım. Parta parta. Azerbaycan'dan kırağa düş taşağı özüm oynayın abi. Kitara. Kitara. Tamamıyla doğrudur. Fantan. Fantan. Ben. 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 Gayet ifasından sonra biz başladık. Akşamınız seyir olsun değerli tamaşaçılar. Her birinizi ben Azer Akşam. ATV'de akşamın oyununda selamlıyorum. Bravo bizi amalım. Yani bugün tırnağı arası kırgın olacak. Niye? Her iki tarafta ucuz malı sevmeyen iştirakçılarımız gelip herkes deyir ki qalib olsun, hətta bir-birlərinə deyirlər ki, sən bugün uduzmalısın. O deyir, yox, sən bugün uduzmalısın. Və bu komandalar nə komandalar? Mən deyərdim ki, belə komandalar, belə qarşı durma hələ indiyə qədər olmayıb. Bir anlıq fikirləşin ki, Barcelona və Real Madrid oyununa baxacaqsınız. Və komandalarla sizi tanış eləmək istəyirəm. İlk öncə söyləyim ki, komandaya bir ad fikirləşmək lazımdır. Buyurun. Nə olsun komandanın adları? Tez, tez. At. Komandanın adı nə olsun? Səhlənkarlar. Beləliklə, məndən sağdakı komandada birinci iştirakçımız Afşin Abdullayev, bizim sevgili müğənnimiz. İkinci iştirakçımız Murad Əzimzadəyə xoş gəlmişsiniz deyirik, bizim kolleqamız. Nərgiz Məmmədova, aparıcı və mənim baldızım qız atası serialında. Və Afat Gəncəli illərini televiziyaya həsr eləmiş bir xanım. Alqışlar xahiş edirik. Və məndən soldakı komandada Respublikan əməkdar artisti Zaur Əmrəslanovu salamlayırıq. Xoş gördük. Və aktrisamız Nuranə Həmidovaya xoş gəlmişsiniz deyirik. Heç vaxt gecikməyi sevməyən, hər zaman çağırılan yerə 15-20 dəqiqə tez gələn İslam Mehrəliyev. Və bayaqdan onun qulağı dibinə qəşən-qəşən sözlər deyən Risalə Əlizadə. Xoş gördük hər birinizi. Və nəhayət, komandanın adları hələ məlum deyil. Verişin sonuna hələ vardır, fikirləşərsiniz. Bizim adımız Yeklər. Yeklər komandası. Sən danışmaq deyim də bari. Yeklər komandası, birincilər komandası. Necədir? Birincilər. Aslar komandası. Nə? As. As komandası, hə. As komandası və Yek komandası. Bəli. Mən inanıram ki, bu oyundan sonra doğrudan bunlar özlərini asacaqlar. Belə... İndidən hazırlaşın. Beləliklə, As və Yek komandası alışıyla. Təşəkkürlərimizi bildirir. Elə isə Yek və As komandası hazırdılar. Dırnaqlarını və dişlərini itiriyiblər. Və bu komanda biraz çox itiriyib. O da İslam'a görədir. Və indi isə birinci tur başlasın. Birinci tur belədir ki, bu kubikləri əynimizə geyinirik. Əgər yaraşsa, saxlaya bilərsiniz özünüz üçün. Geyinirik və mən verdiyim suala əsasən, söylədiyim ili, mütləq şəkildə burada qurmalısınız. Baxla. Vaxt 90 saniyə olacaq. Birinci kim başlasın, Yek yoxsa As? As. As əladır, As başlasın. Qoy As başlasın, gəlsin As komandası, gəlin xahiş edirik, gəlin, gəlin. Belə birinci turda As komandası oyuna hazırdır. Və ilk olaraq onlar başlayır. 90 saniyə vaxtınız var və 5 dənə tarix var. 5 tarixi düzgün yazmalısınız. 90 saniyə 5 dənə tarix
tarix. Bəli, 5 tarix edəcək. Biz belə danışmamışıq. Hazırsınızmı? Diqqətli olun. Panikaya düşmün və salam. Düzələcək. Hər sual 2 xaldır. Diqqət. Hər suala tapdığınız cavab 2 xaldır. Beləliklə 90 saniyə vaxtınız getdi. İmadəddin Nəsimi 1369-cu ildə anadan olmuşdur. 1369. Keç bu tərəfə. 1-dir də məndə. Onda da 1 var da. Bayaq qurum. 1369. Keç onda sən 1-ə keç. Aksin keç. Keç, deyirsən fırlar bir dənə. 1369. 0 var. 0 var. Hə, 1000. Ada, 369 0 lazım deyil də. Məndə nə var? 3 var. Ada, sənə 3 lazım bu gecə. Sən dur orada qədər. 3 yoxdur. Dur, burada 1 var. Orada 1 var ya. Sən dur orada. Quranı da çağırar. Ay, bu səndədir, nə qardaş? Alqışımdədir. Bəli, 1369 alqışlar. Diqqət, diqqət. 2019-cu ildə Gəncə Avropanın idman şəhəri seçildi. 2019. 2019, eşitmə. 1, 1. Yox, məndə 0 var. 0 şimdədir, gəl bura, gəl bura. Məndə 9 var. Məndə 9 var. Səndə də 1 var, sən bura gəl. 0-ı göndər orada. 0-ı o tərəfə doğru. Çox, çox, deyəni, çox, çox. Bir dəndə, belə. Böyə yaxşıdır. Bəli, alqışlar. 2007-ci il Azərbaycan Respublikasında Gənclər İli elan olunmuşdur. 0-ı şimdə var bir dəndə, sən dur. Dur, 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 dur. Gəl bura, sör, yetini göstər. Vaxt tamamdır, vaxt tamamdır, vaxt tamamdır. Alqışlar xahiş edirik. Beləliklə, az komandası 6 xal qazandı, indi isə yek komandası 90 saniyə ərzində neçə tarixi yazmağa müvəffəq olacaq, onu biləcək. Hazırsınızmı? Beləliklə, 90 saniyə vaxt getdi. Azərbaycanın ilk rabitə peyki Azərspace 2013-cü ildə orbitə buraxıldı. Buyurun, yazın. Geç. 2013. Gəl, müsaadə yanına gəl, müsaadə yanına gəl. Yox. Hə, yaxşı. Yox, hə, sən birsən, əla, əla, yox, qəşək. Mən üçmanı. Hə, odur da, odur, odur. Aha, baxaq. Alqışlar xahiş edirik. Diqqətli olun, ikinci sual. Futbol üzrə 1-ci dünya çempionatı 1930-cu ildə Uruguayda keçirilmişdir. Keç, min. Üsaliyyə, 9 qabağındadır, deyəm. Belə? Yo, belə. Hə, neçə idi? 1900... Neçə? Qulaq asardınız. 30. 1930. Hə, fırran məndə düşdü, deyəsən. Bir dəli fırran, arxaya baxın. Bir dəli fırran! Yox, qızım. Məndə 3 var. Yox. Ha, 3 səndədir, keçməyən, Üsaliyyə. Sən fırran 9-u qoy. Bir dənə fırran. Əmi, ondadır, məndə 9. Məndə var 9. 9 səndə var. Fırran, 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 fırran. Məndə 3 var. Müsaadədə. Müsaadədə. Hə, 3 deyən sən. Müsaadə, keç 9. 9 oldu. Hadi, gəl, yanı qabağı göstər. Orada deyən. 1900. Səndə də 1 var. Deyən, səndə 1 var. Səndə var. Onda sən keç qabağa. Solunda var. Deyən, səndə neçə var onda? 30 məndədir, gəl, mən burada. 1930. Hə, 0 keç bir yana, keç bir yana. Keç! Gəl bura, gəl bura, gəl bura, gəl bura, böyrü bir göstər. Tez, tez, tez! Sən fırran! Bir səndə, solun, solun, solun. 1930, alqışlar xahiş edirik. 2017-ci ildə Azərbaycana İslam həmrəylik oyunları keçirilmişdir. Mən bu yerindəyəm. İki məndədir. Hə, səndədir. Hanı, ha tərəfimdə? Budur. Budur. Hə, 2000. Bir məndəm, mən burada oynayam. Gəl bura. Mən yerindəyim, sən sıfıra sıfıra. Sıfır, sıfıra sıfıra sola. Hə, vaxt gedir, vaxt azalır, vaxt azalır, vaxt azalır. 2017. Hə, 3 deyən oldu. 7 fırandı. 2017. 7-li fırandı, Salih. Fırat, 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 fırat. Fırat baxın, fırat baxın. Yoxdur səndə 7. Var, var, var. Yoxdur, keç səndə deyəsən. Fırat, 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 fırat. Hə, deyən, deyən, deyən. Arxada daldalı deyən, ay sağ ol. Bir varımdır. Fırat bir yələ, arxada. Bəs neçədir bura? 2037 oldu. Nə 37? 17 var. Adı qabağımdan, hə, burada, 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 burada. Hə, sö, hə. 2017 vaxt alandı. Təşəkkürlər, təşəkkürlər.
xahiş edirik. Alqışlar, alqışlar, alqışlar. Alqışlar xahiş edirik. Beləliklə. Keçəsən? Beləliklə neçə ili yaza bildik? 5 dənə. 3 dənəni yaza bildiniz. Şükürlər olsun. Yaxşıdır. Pis deyil. Belə hesab birinci turda eynidir hələ ki. 6 və 6. Alqışlayırıq. Və indi isə ikinci tur və görək hansı komanda irəli çıxacaq. İkinci tur başlasın. Və ikinci tura başlayırıq, dəyərli qonaqlarımız. İkinci turda mahnıları tapmalıyıq. Yəni mahnıların ya adını deməliyik, ya özünü oxumalıyıq, ya da ki o mahnını kim oxuyubsa onun adını söyləməliyik. Amma bu necə olacaq? Deməli belədir, mahnının sözlərindən tapın. Hər iki komandadan bir-bir iştirakçılar dayanacaqlar burada və kənardan tapacağınız mahnının sözləri söyləniləcək. Yəni iki cümləsi. Həmən iki cümlə söylənəndən sonra düyməni basmaq olar. Düyməni basandan sonra 2 saniyə ərzində cavab vermək lazımdır. Düyməni basan insan 2 saniyə ərzində cavab verməsə, cavab hüququ keçir qarşı tərəfə. Əgər ikisi də tapmasa, o bir oyunçular gəlir. Aydındır mı? Hər kəs 2 dəfə, kapitanlar boyunda 3 dəfə oynayacaqlar. Belə ilə elə kapitanlardan da başlayırıq. Buyursun kapitanlar. Bravo. Beləliklə, hər tapılan doğru cavaba görə biz sizə bir xal verəcəyik. Birinci mahnının sözləri səslənsin. Görəsən məndən neçə dənədir? Biri yerdə və biri göydədir. İkiniz də eyni səhvə bıraxdınız, sona qədər qulaq asmadınız, amma Zaur birincidir. Buyur, Zaur. Görəsən məndən neçə dənədir? Röya mahnısı, Mir Yusiflə. Röya və Mir Yusif hansı mahnıdır? Bir daha da sümsüm eləyə bilərik, qorxma. Görəsən məndən neçə dənədir? Biri yerdə, biri göydədir. Təşəkkürlər, alqışlar xahiş edirik, bravo. Çıxa. Bu klasikam. Növbətə ciddi gəlsin tez. Amma mahnının sözlərinə qulaq asaq sonra xahiş edirəm. İkinci mahnı. Dünyada min gözəl tapardım. Sən mənim ömrümü qopardın. Qaytar, ver ömrümü. Bas! 4 sənə də axı burcu. Buyurun. Bilmədiniz. Bilmədiyisə mən Muraddan soruşa bilərəm. Murad, cavab varmı? Demiri! Dararay. Sözləri unutdum, yəni uzun uydu. Bir dənə xatırlatsa safar. Yox, xatırlat bilmədim. Əyləşdik, xayət edirik. Əla, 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 əla. Nərgiz, gəl. Nərgiz, gəl. Gəl, ay Nərgiz. Sən səftiyirsən. Oqtaya qayıt. Oqtaya qayıt. Tamam. Baxın, birinci, okey. Birinci cümlədən kim tapdı düyməni bassın. Bəli. Tamam, hazırsınız mı? Bəli. Birinci andan kim tapdı düyməni bassın. Səslənsin mahnı. Bura gətirən məni, səni yenidən görmək həvəsi. Sənə gətirən... Sənə gətirən məni, tədən, pətən, səni görmək həvəsi. Bravo, qəbul olunur. Bravo, qəbul olunur. Növbəti mahnı səslənir. Ellərinə sağlıq. Hadi, durma. Buyur, Afak. Sakin. Ellərinə sağlıq. Hadi, durma. Dan, dara, da, dan, da, dan. Dara, dara, dara. Qəbul olundu. Alqışlar xahiş edirik. Yalın oxuyur. Yalın mahnı. Bəli, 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 bəli. Təşəkkürlər. Amma nə çeçəlidir, nə də çişəli. Bir deyə qədər. Mən də bildim. Dayır mı, sayır mı? Sən niyə mahnı ayaq yalın oxumadın? Xahiş edirəm. Çıxardaram. Şirakçılar, yerdən hansı komanda danışsa, həmin komandaya xalı, iki xalı oradan çıxardacaq. Yerdən danışmırıq, peşədə göstərmirik, rəqs eləmirik. Onda gəl bu tərəfdən duruz, buyurun. Buyurun, buyurun, buyurun. Get, get, get. Baxın, birinci hecadan tapan düyməni bassın. Gərək ikidən tapanın neyin olsun? Yox, onlar bizim hecadan tapırlar. Diqqət, səslənsin. Məndə yaxşı baxt. Buyur, Zaur. Məndə yaxşı baxt ola. Bugün axşam baxt ola. Çərək tapıb yaxamam. Ay, bravo, təşəkkürlər bizim bildiririk. Təşəkkürlər, növbəti, növbəti iştirakçılar gəlsin. Buyurun, görək, diqqətli olun. Yerdən danışmırıq. Mahnı səslənsin. Uçduq xəyallar qanadında. Uçduq xəyallar qanadında. Uçduq sevgilim qanadında. Qəbul olundu. Zamiq, Zamiq, əyləşirik. Qəbul olundu. Növbəti iştirakçılar gəlsin. Nərgiz gəl. İslam gəl. İslam gəl.
razı olur. 3-2. 3-2-di biz duruq. Diqqətlə qulaq asın. Hazırsınız? Əlini orada saxlayın. Buyur. Dünya hələ bizim üçün. Buyur. Dünya hələ bizim üçün. Bəs bu kəlmə qutarmıraq. Elə şey olur. Qəbul olun, bravo mənim. Təşəkkürlər. Və nəhayət Misalə Afaq. İnşallah biz dəyişdik də, dəyişdik siz tez basırsınız deyilən, birinci hecadan basın deyilən. Allah elə olsun, heç mən ağzından söz çıxarıb basaram geçsin. Diqqət, onun üçün də aparıcıya qulaq asmaq lazımdır. Diqqət, buyur. İndi bundan sonra gör necə basacağım. Ədə dur. Yaşım 20-ni adlayıb keçir. Buyur Misalə. Yaşım 20-ni adlayıb. Bravo. Bravo, qəbul olunur Misalə. Təşəkkürlər sizə verir. Çox sağ ol. Təşəkkürlər, təşəkkürlər, təşəkkürlər. 20 mənə maraqlıdır. Təşəkkürlər. Hazırsınız? Adama iki dəfə oynadıq. İndi kapitanlar gəlsin. 4-3 uduruq. Action. Action, 4-3 uduruq. Nə var? Əlini orada saxla. Mən neyim? Ver. Günəşi bəkləmək ayıb. Buyur. Nədir, nədir? Bilmirəm. Action, bilirsən mi? Yox. Bilmirsən, sağ ol. Çünki qulağa sadıq, nə deyirsən? Yox, yox, fikrə, bilmirəm. Elə isə baxın, diqqət durun. İndi axıra gələn. Günəşi bəkləməz, ayı bəkləməz. Sən durun. Aşk çölündə zalim kaybım ben. Zalim. Variantımız var mı? Yox, məndə yoxdur. Yoxdur, var mı variantımız? O bayaqçı deyilsə, yox. Sən gəlin otur. Deyil. Çox təəssüf, əyləşdik. Utduq, palimam utduq. Utduq da. Bu qədər mi? Bu qədər mi? Əmrə Altun, bəli. Bəli, bu qədər mi? Bu qədər. Əmrə Altun, alqışlar xahiş edirik. Beləliklə... Əsas odur ki, ulduz madım da. Sağ ol. Təşkilizə qalışaq. Yek komandası 3 xal. Bəli. 4. Az komandası 4 xal qazandı. Bəli. Ömründə heç ağlamısanmı yanaqların? Köynəyənə kimi gözünü tavana diki vurmuşmusanmı səhərə kimi heç qırav düşmüsənmi xatirələrin əlinə heç söymüsənmi bəxtinə taleyinə ömründə heç ağlamısanmı yanaqlarım köynəyənə kimi gözünü tavana diki Unutmusan mı səhərə kimi Heç qirov düşmüsən mi Xatirələrin əlinə Heç söymüsən mi Bəxtinə, taliyinə Dərindən ah çəkib Eşitmisən mi ürəyinin harayını Hər şey düzələr deyib Udmaq istəmisən mi İzdirabını Gecə keçmisən mi Çarəsizliyin küçəsindən Özlüyündə küsmüsən mi Dostlarının neçəsindən Dərindən ah çəkib eşitmisən Ürəyinin harayını Hər şey düzələr deyib Udmaq istəmisən mi İzdirabını Hər gecə keçmisən mi Çarəsizliyin Kəsindən özlüyündə küsmüsən mi dostlarının neçəsindən Dərindən ah çəkib eşitsəm də Gecə keçsən də mən Çarəsizliyin küçəsindən Küsməmişəm, incimişəm Dostlarımın neçəsindən
Bravo, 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 bravo. Akşin Abdullayev alqışlar xahiş edirəm. Gözəl sənətçimiz, gözəl dostumuz. Super, super, super. Və xatırladım ki, may ayının 14-də konsert olacaq. Bəli, Azərbaycan Dövlət Filarmoniyasının səhnəsində inşallah ilk solo konsert. İlk solo konsert. Çox gözəl. İlk çox solo konsertə hər kəs dəvətlidir. Buyurub gələ bilərsiniz may ayının 14-də. Təşəkkürlərimizi bildiririk, əyləşirik. Bir nəfər başa düşən oğlan oturmalıdır, ya başa düşən xanım oturmalıdır divanda, en babudun. Üç nəfər dayanmalıdır burada. Seçin, kim oturur, kimlər dayanır. Doğrudan, əla, getdik. Müsaadə əyləşir. Sən başa salsın. Bir başa düşən xanım, əyləşir. İslam, gəl. İslam, Nurana xanım, gəlin. Zahar Abdasan, gəlin. Mən də gəlirəm. Müsaadə əyləş. Vaxt getdi. Kızak. Kızak, düzü. Şillə. Şillə, bəli. Məlum məsələdir. Dəsmal. Dəsmal, tamamilə doğrudur. Şampan. Şampan, səs çıxartmırıq. Çörək. Tort. Qarpız. Qarpız, şükür. Danışmırıq. Qutab. Təndir, çörək. Təndir. Nə, nə, nə? Təndir, təndir. Təndir, bəli, təndir. Səs çıxartmırıq. Səs çıxartmırıq. Ağca qanad. Milçək. Arı, arı. Arı. Günəş. Günəş tamamilə doğrudur. Mesaj. WhatsApp. WhatsApp, doğrudur. Vaxtımız nə qədər qalıb? Məktub. Məktub, doğrudur. Güllə, atəş, tüfəng. Ov, ov. Ov deyil, ov deyil. Göyərçin. Qaç bu qabaq. Çəklik. Ovçu. Ovçu, tamamilə doğrudur. Vaxt tamamdır. Bravo, alqışlar xahiş edirik. Soy un hombre muy honrado que me gusta lo mejor. A mujeres no me falta ni el dinero ni el amor. Jineteando en mi caballo. Diqqət, vaxt getdi. Göz. Kitay. Yapon. Yapon. Piramida. Ağac. Oh, tongal, tongal, tongal. Ha, tongal. Od. Taxta. Kamin. Alov. Od. Pas deyək hələ ki. Pas. Mikrofon, müğənni. Müğənni, doğrudur. Saç qayçı, bərbər. Bərbər. Lampçıqa. Üzüm, üzüm, üzüm. Üzüm. Saqqal, tük. Saç, köynək. Dəri. Kəsmit olub. Türk. Saqqal. Pas, pas, pas. Ulva. Pas, pas. Arı, ilan, ilan, ilan. Təsbih. Düzdür. Top. Düzdür. Ox. Ox. O kimdir? Vəhşi, qorxulu, ucuz. Pas, pas, pas. Əskər. Əskər, doğrudur. Semiçka. Bax, tamam. Qəbul olunur, günə bax atımı. Qəbul olunur. Alqışlar. Əyləşdi, əyləşdi, beləliklə
Odla bağlı bütün sözləri dedin, Nərgiz. Odla bağlı bütün sözləri dedin, bir dənə ocaq demədin. Ağsaqqal da kosmetolog olduğunu bilmirdin. Bir də şirin işlərə sağlar. Sən ağsaqqalın, mənə baxsaydın, mən sənə baxmırdım. Diqqət, beləliklə, 11 doğru cavab sizdə də var. 22 xal. Bəli, alışır. Təşəkkürlər və dəyərli iştirakçılar, oyunçular, komandalar. Diqqətlə qulaq asın. Bu oyun çox maraqlı oyundur. Bu Paris patladı. Biz isə çıldaq deyirik. Bir çox adamı burada sağaltmışıq. Yəni, vacib olan odur ki, qab mənim yanımda partlamasın.
partladınsa 3 xal itirir komanda. Ay. Yəni amma 3 xal. Amma oyun necədir? Yəni birinci hansısı iştirakçı başlayırsa, burdan sözü çıxardıq. Sözü oxuduq, atırıq yerə və sözü sözlə, başqa sözlə tapmağa çalışdırırıq. Məsəl üçün, çıxartdıq burdan çıxıb qarpız, qarpız sözünü demirik, deyirik ki, yemiş, balqabaq, qarpız düzdür. Deyəndən sonra qabı itəliyirik qarşı tərəfə. Eyni şeydə qarşı tərəf iştirakçı sözü çıxardır, tapana qədər çalışır. Tapandan sonra düzdür, atır qabı o tərəfə. Hazırlıqsa başlaya bilərik. Sözü tapmadık, pasta obursun aşağı. Hazırıq. Gəl kapitan bura, gəl kapitan bura. Gəl, mövzumuz folklorumuzdur. Hazırsınız? Başladıq. Tez, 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 oxuduq, yer atırıq kağızı. Aha, atdıq yerə, kağızı atdıq yerə. Qalmaz təhlük. Cümləyə sözdür. Şeir. Bayatı. Mahnı. Aşıq sənəti. Hekayə. Nağıl. Poema. Nə, nə oldu, nə oldu cavab? Nağıl. Yo, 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 qaytar qabıdala. Nə oldu cavab? Nağıl. Nağıl düzdür. Düzdür. Bəli, biz bilək də hansıdır cavab. Sağ ol, tez, tez, sağ ol. Tez, tez. Hə, hə. İtirəmlik qabı. Hə. Çaşdırıcı poeziya növü. Çaşdırıcı, yanıtmaz. Yanıtmaz. Ötürü, düzdür. Düzdür. Düzdür kəlməsini deyil. Mütləq deyil düzdür kəlməsini. Hə. Şeir milli. Dəyişmə. Dəyişmənin başqası. Meyxana. Aşıq sənə. Meyxana, düzdür. Meyxana, ötürü deyil. Tezirə, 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 at, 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 at. Hə, hə, hə. Nağılın bir növü. Hekayə? Yox, yox. Əsər. Deyilənlərin, deyilənlərin deyilməyi də, yəni kimsə deyib, sən də onu davam edirsən. Yox, yox, şey. Əfsanə. Yox, yox. Demir. Olan şeydir. Rəvayət. Bəl, bəl. Rəvayət, özür. Mövzu oyundur. Başlayır. Aha. Nurani xanım, hazırsınızmı? Oxuduq, kağızı atın, danışın. Yaxşı. Başladıq, buyurun. Tez ol Nurani, patlat Nuradı, tez elə. Tez, tez. Hə, oxuduq, atırıq yerə. Tez, tez. Tez. Biraz zəng ol. Hə. Danışırıq. Danışırıq. Oyun. Şahmat. Şahmat. Oyun. Çox gözəl. Vüsalə həmişə oynayıb da şahmat. Belli, oyun. Oynayanı yəmi. Oyun. Nəsə. Uşaq vaxtı oynayırdıq. Divara gözümüzü yumurduq. Göz bəndə paç. Göz bəndə paç. Qaybıl oldu, getdik. Tez, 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 tez. Nurana, tez ol. Tez elə. Danışırıq. Oyundu topla. Gol. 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 Topla. Yarı cümlədən başa düşürük. Tez elə, tez elə, tez elə. Murad, ne oldu Murad? El el el. Tez ol, düğün temizlemir seni, dağıt buraları. Toptu böyle, atırık böyle, gelir de. Böyle, aha, sonra. Tez, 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 tez. Tez, tez, tez. Ha, dinle. Oyundu, daşları atırsan üstünde rəqəmlərlə. Lato! Ne, ne, ne? Düzdü, düzdü. Ne? Oyundu sözü demeye lazım değil, biz bir ülke oyundu, gittik. Daşları düzür yerimize, beş al. Tamam, tez, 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 tez. Mövzu musiqi alətləridir. Ay, dad. Musiqi alətləri. Aha. Diqqət, İslam başlasın. Ay. Piyano. Göstərmirik, danışırıq. Göstərmirik. Yox, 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 danış. Belə başa salıb rəm. Yox, danış. Danış. Danış, danışırıq, danışırıq. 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 Burada ehtiyac yoxdur danışmaq. Yox, bax, ora qoyma kağızı. Qabal. Nağara. Yox. Kaman. Yox, qabal. Dəf. Ay, sol. Dəf, getdik. Bəli, danışırıq, danışırıq. Danışırıq, danışırıq. Hə, ehtiyac yoxdur mən. Yox, ehtiyac var, danışmaq lazımdır. Danışmaq lazımdır. Danışmaq lazımdır. Danışa dinən də, biz də fərqli. Ora qoyma, ora qoyma. Şey, belə çalırlar, nədir o? Qarmon. Qarmon. Ay, sol. Danışırıq, nə ara? Çökək, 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 çökək. Ay, sağ ol, danışda da. Hə, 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 hə. Nağara da amma iki dənəlik.
Koşana kadar. Tez ol, tez ol, Nala tez ol, patlayacağım. Tez ol. Pat, pat da dayalı. Danış. Rasi. Başkası yürüdü. Başkası yürüdü. Aynen ya. Deli olur ama beli de olur. Saksa da. Tez ol, tez ol, tez, tez. Tez. Sen mi? Ha, ha. Mevzu ne cinleri çağırırsan. Nişandı. Ha, elafsın. Ay ne güzel. Yaxşı oldu, elə mi? Elə oldu. Sözle de ha. Sözle oynuyorduk. Yaxşı. Söz, ha, ha, söz. Nasıl nara kimi demeyim ki, ben belə də başa salıram. Nişan belə nişan. Dikkat. Toy da var da orada, toy nişan. Her şey, nişan, toy. Boşanmaq, ayrılmaq, her şey olur. Yaxşı. Buyurun. Tez, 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 vaxt getdi. Yox da axı bu. Var, var, tökmə, yet, dağıtma. Dağıtma, dağıtma. Sol altına bak, sol altına bak. At yere gel. Ay, ay, ay. Oy, şey. Şey. Yarı gel, gel buraya, gel buradan. Dede. Dede. Sözde. Kaynata. Kaynata. Ya, kaynata. Kaynata kesme, yavar aha. He, tez. Toyun sonunda beynen gelin kesirler. Tort, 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 tort. Top, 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 Bey, bey. Gəlin. Yavaş axlayın Allah. Elə bir daş yumalıdır dağın başına. Bəyrə, bəyrə qalıb. Uzaq, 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 bugün akşam vaxt ola, çiçək taxıb yana, əllər xoşbaxt ola, qurbanım gözü qaşına, deyiləm özü başına, mən çox danışıram ki, gəlim sənin xoşuna. Buradan sizin qapıya tək elçilərim düzülər, toya kimi sən küsməsən, toydan sonra düzələr. Buradan sizin qapıya tək elçilərim düzülər, toya kimi sən küsməsən, toydan sonra düzələr. Təşəkkürlər, təşəkkürlər. Afar. Çıldaq deyə buraxdım. Ay Afar, hamı üçün doğrudan da bu oyun olmuşdu, Paris patladı, sənin üçün çıldaq oldu. Qorxumu çıxartdıq. Başqa nə qorxularım var, gəl tezən çıxartdıq. Afarın ürəyi patladı. Onu gərək ürəyə getməyə yaxın, gərək geç atasın. Yəni bu qədər qorxursan o partlayışdan. Hə. Yenə nar da pis deyildi. Nara sadəcə qabaqdan gəlmiş yerdir. Nara çox narahat idi. Beləliklə görə indi komandalar nə gündəm. Hesab eyniləşdi. 6 6. Alqışları xahiş edirik. Və növbəti tur artıq hər şeyi həll eləyəcək. Başlasın. Nuranə birincidir. Brilliantovaya ruka. Brilliant el. Göstərək. Doğru, doğru. Bəli. Nikulin və Mironov. Növbəti Nara və İslam. Dur, gəl, İslam. Gəl, mutlu bu dəfə icazə verirəm sənə. Nə icazə verirəm? Gör, mən fəhri başlayıram. Diqqət. Sən arxayna edin. Diqqət ekrana, baxırıq. İslam birinci. Hə, tam. Cavab İslam. Cavab yoxdur. Bilmirsən. Cəsur ürək. Cəsur ürək. Əgər düz olsa gül götürəcəklər. Bravo. Davam edirik. Ay, ana. Sənə tərəsmi? Baxırıq. Bax! Tom Cruise-dur bu. Hə, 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 əla. Afar. Yox, yox, yox. Yox, bilim, Terminator. Terminator. Bəli! Anakəlinə, şəhəsində qədər, yox. Ədədə fərqi var, çirminatı. Davam edirik, kapitanlar gəlir. Ben qoy bir... Bildin? Sakin. Sakin.
Zaur bilirsən? Zaur. Mən bilirəm. Hə, mən də bilirəm. Stop, bilmədi, action. Başa salın. Babanın 100 yaşı var, o şeydir. Hansı kinodur? Sakit. Sakit. Babamın babası. Babamın babası. Qəşəng Zaur tapdı. Babamın babasının babası. Zaur tapdı. Mən ay da. Bizə yazdın onu. Ya, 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 qəbul etmirik. Filmin adı. Filmin adındır. Kinonu deyirəm də, babanın 100 yaşı var, orada qızı aparır, qaçırdır, atın belində. Deyirdim, o hansı kinodur? O kinonun adı babamın babasının babası deyək, amma ki, mən dəqiq bilmirəm. Babamın babasının babası. Gözlər! Bravo! Mən biri zorluyum. Ay, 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 necə? Zorluyum, axır ki, sən olmalı. Birinci mən dedim, onu. Yox, birinci babamın dedi, babam dedi. Yox, dedi, akşin dedi babam. Rus filmi salmayın buna. Diqqət, diqqət. Diqqət, afşin, əlaydın. Rambo. Rambo. Malayciyəs. O filmdə özü də çəkilib ona görə bildi də. Rambo-nun kadrı. Gəldik. Nərgizlə İslam. Əlimi orada saxla, əlimi orada saxla. Diqqətli, baxırıq ekrana. İslam heç gözləmir ki, film göstərir. Şey, ayda, diyan, diyan, diyan. Əli və Nino. Əli və Nino. Düzdür. Hə? Odur da. Düz olsa gülü götürək eləm. Bəli. Müsalə, gör nə edirsən. Mənim yox. Diqqət. Nə edirsən bu dərdə? Tələsməyəm. Onun başındakı nədir elə? Sakit, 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 sakit. Bilmədik. Heç biri bilmədi, heç mən də yadım. Deyim. Ögey ana, ögey ana. Mən bu bizim müğənnisin oxşuyur. Deyim ona. Mən bunu bilmirəm. Biz bilmirik də, nə var ki, bizim nə bilərik. Deyim. Taksi sürücüsü. Robert De Niro'nun oynadığı filmlərdə. Deyim, deyim. Ya artıq gecdir. Üzlü açı, bax uşu. Bəli. Dəmir adam. Təşəkkürlər, əyləşək. Çətin idi. Çətin idi. Çətin idi. Çox çətin idi. Çətin idi. Əla kino deyil. Və var mı yenə? Hə, dur, dur, zavrum. Kapitanların son oyunu. Aşın, sırardı da taksi. Basmaqla deyil, he? Basmaqla. Diqqət. Diqqət ekrana. Demirik yerdən. Aha, birinci aksin. Seyirli qalat. Bəli, tamamilə doğrudur, seyirli xalat. Alqışlar xarj edir. Seyirli xalat. Təşəkkürlər. Əyləşin, əyləşin. Nə düşmüsünüz camadın evində? Beləliklə, diqqət, indi biz biləcəyik ki, hansı komanda qalib gəldi və hansı komandanın kapitanı finalda oynayacaq. Hansı komanda qalib gəldi? Beləliklə, AS komandasının ümumi topladığı xal. Final da var. 42 xal AS komandasında. Və YET komandası. 38-39 verdə, Allah xeyir versin, çıraq edir. 40 xal. Əslində bizə 40 lazımdır, üzümüzü qırmalıyıq. Beləliklə, final yarışmasında, axırıncı aşırım turunda oynayacaq komanda AS komandasıdır və onun kapitanı Akşin gəlsin yanıma. Yenə var oyun. Budur mu adı, qədər? Budur mu adı,
Bu turda artıq pul qazanacaqsınız. Ki biz uşaq evində o konserti yüksək səviyyədə keçirə bilərik. Və Akşinə kömək edəcək insan həm bu komandadan, həm bu komandadan ola bilər. Amma deyim nə edəcək ki, sən ona uyğun adam seçəsən. Deməli, 10 dənə məşhur insanın adı və soyadı yazılacaq, sən onları görməyəcəksən. Sənə kömək edən insan elə kömək eləməlidir ki, sən o adları və soyadları tapasan. Aha, necə əlinə, yoxsa deməli? Danışaraq. Əlinə necə kömək eləyə bilər? Yaxşı, mən Afaq xanıma güvənirəm. Afaq! Hər doğru cavab 50 manatdır. Aha, aha. 90 saniyə vaxt var. Aydındırmı? Aydındır. Başlaya bilərikmi? Başlayaq. Arxaya baxmırıq. 90 saniyə vaxt getdi. Trio. Məsum İbrahimov. Yox, Röya, Elnare. W Trio. Yox. Natavan Həbibi. Yox. Dedə kim yaradı? Vagif Gərəzadə. Bəli, denədə dəqiq denər ki, kim yaradı? Davam edirik. Aha. Rusiya kanalı, aparıcı, Zauru, Baxşəliyev. Yox, o Yakubovicdir, yox, o cavandı, dediyim adam cavandı. Məsəl üçün, bizdə məsəl üçün mən Zaura baxanda onu daha çox xatırlayıram. Rusiya kanalı, ORT-nin aparıcısı. Pas! Pas, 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 pas. Ha-ha. Aktrisadım, deməli, bacısı da var, eyni seriallar çəkilirlər. Serialın adını da denə. Zemfira xanım. Yox, yox, iki bacı eyni serialda çəkilirlər, qardaşlarda. Yox, o qardaşlarda çəkilmirlər, bacanaqlarda. Bacanaqlarda. Bacanaqlarda çəkilirlər, eksi bacısının adı Nərgizdir. Nərgizdir? Nərgizdir bacısının adı. Hə, dəbə o... Dedə adınıdır. Adı nə idi o? Bacanaqlarda çəkilir. Bilirəm ya. Xalq artistidir. Bilirəm, bilirəm. Xalq artistidir. Xalı da var. Hə də xalı da var. Amma adını bilmirəm. Sən yaxşı qızsan, Gülnar. Bilirəm, valla adı yadır. Gülnarın adını bilsəyim. Pas, yetki adı. Pas. Rəssam. Aha. Aha. Vaxt bitti. Təşəkkürlər, təşəkkürlər. Belə ki, Afaq əlindən gələn elədi ki, axşam başa düşsün. İndi alınmadı, nə eləmək olar. Amma Frəngizi bildi. Sadəcə adı xatırlada bilmədi. Ümumilikdə. Adam həyəcanlanır ki, indi tapacam, amma tapa bilmədi. Mən gördüm, dilimin ucunda idi. Bəli, bəli. Beləliklə, 50 manat qazanıldı vur tut. Bura qədər 800 idi, bu da oldu 50 ilə qərabər. 850 manat. İlun birinə hələ var və inanırıq ki, bundan sonra daha çox məbləqlər yığılacaq. Hə, Akşin. Mən əlavə eləyərəm öz büdcəmdən. Öz büdcəmdən əlavə eləyərsən. Əgər nə qədər çatmasa xəbər eləyərik sənə, əlavə eləyərsən. Problem deyil. Təşəkkürlərimizi bildirik. Çox sağ olsun, Akşin. Deyir ki, bu şəkildə sığortalamaq istəyirsən. Eybi yox. Və alqışlayırıq bütün iştirakçılarınızı. Çox sağ olun, gəldiniz, minnətdarıq. Buyur, Akşin, gəl görək.
Beləliklə, təşəkkürlər, xeyirli olsun. Belə, alqışlara təşəkkürlərimizi bildiririk. Hörmət tamaşaçılar, sizinlə sağollaşırıq ki, gələn həftə eyni saatdə, eyni vaxtda, eyni kanalda axşamın oyununda xoş gördük deyək. Hələlik.